Salam, hər vaxtınız xeyirli olsun əziz və dəyərli dostlar. Ölkənin bir nömrəli hava səhifəsinin dəyərli izləyiciləri. Sizlərə 9-12 marta qədər olan yeniləmələr təqdim edirəm. Bugündən etibarən, ümumiyyətlə mart ayının 7-dən etibarən Respublika ərazisində, xüsusən də yenə də dağlıq və dağətəyi bölgələrdə hava şəraitinin dəyişilməsi gözlənilir. Quba-Qusar bölgələrindən şimal bölgəsinə və həmçinin şimal-qərb bölgəsinə İsmayıllı, Qəbələ, Zaqatala, sonra Şəki, Şamaxı ərazilərinə və Dağlıq Qarabağ ərazisinə və həmçinin Naxçıvan Muxtar Respublikasına lirik və yardımlıya bu prosesdə 3-4 gün ərzində 7-sindən 11-12-sinə kimi olan müddətdə və ya 10-na kimi olan müddətdə qar yağıntıların olması gözlənir. Belə deyək də, digər ərazilərdə isə yağıntılar əsasən yağış şəklində, bəzi ərazilərdə yağış şəklində olacaq. Bakı-Abşeron yarımadasında əsasən küləkli hava şəraiti olması gözlənilir və bugün günün ikinci yarısında bəzi yerlərə yağıntılar gözlənilir. Günün bəzi saatlarında az yağıntılar ehtimalı var. Prosesdən sonra yağıntılar güclənir və nəhayət 9-una gələn çox nəhəng və güclü sistem haqqında yekunlaşmış məlumat deyim ki, indiki halda ilahi bir möcüzə olmasa, Bakı-Abşeron yarımadası hər yerinə örtü yaracaq, güclü qar ehtimalı yoxdur. Yağış yağacaq, bəzi ərazilərə qısa müddətli yağıntıların sulu qara prosesindən sonra olaraq qara keçmə ehtimalı var, amma dediyim kimi katastrofik bir yenilənmə ehtimalı hələ ki yoxdur. İndiki halda demək olar ki, qışı bitirilmiş kimi bir şeyi 50% hələ ki şansımız qalır. Ayın 15-dən sonraki müddətə görək 15-dən sonra nə olacaq, sizlərə ətraflı məlumat verəcək. Bizləri izləməyi unutmayın. Sizləri çox sevirik. Yaxşı ki varsınız.